Əhalisinin əsas məşğuliyyəti bağçılıq və heyvandarlıq olan Xaçmazın Bostancı kəndinin problemlərini saymaqla bitirmək olmaz. Kəndin kanalizasiya və içmə su problemi də mövcuddur. Lakin kəndlərin əsas istəyi kənd yollarına asfalt örtüyünün vurulmasıdır. Kənddə yaşayan 2000-ə yaxın insan hər gün bu yollardan keçir. 5-6 kilometr yolu avtomobillə yarım saatda gedən sakinlər aidiyyatı qurumlardan kömək istəyir. Tədbir bu neçə vaxtdır yolunuz bu gündədir? 10 ildən 15 ildən yuxarıdır. Bax belədir. Yollarımız daşlanır, ancaq asfalt üzü görmüyoruz. Bütün ətrafımız Qara kəndlər, Qudat şəhəri. Asfalt içindədir, bir dənə Bostancı kəndi. Hacıoba, Sibiroba, Nağoba kəndlər asfaltsız, bərbad aldı. Xahiş olunur, bizə köməklik olmuşsun, bizim yolumuz bərpa olmuş. Müraciət edirsiniz harasa? Eləmişim, la bak keçmə, prezidentliyib yazmışım. Hələ olunacaq, hələ baxılacaq. Belə gedir söhbətdə. Ancaq haçaq olunacaq, nə tər olunacaq bilim. Tək bu söhbətləri yox, bütün aralarda, bütün küçə məhlələri bərbad aldı. Gəlsinlər, hardan gətirsin, bütün nə qədər media işçiləri var, gətirin, bizə biz göstərin. Küçəm qabağı hamı göstərin, bak nə gündədir, nə tər şəraitdə yaşayırıq biz. Biz insanıq, hankili öyrək, 21-ci əsrdir. Burada nə var bəyəm? Bizdən hər bir şey tələb alınırsa, biz də tələb yox ki, asfalt olsun bizə, kəndimiz. Qonşu kəndlərimiz, rahat gibi gəlsin. Müraciət edənə nə deyirlər? Olacaq, prezident səviyyəsində olacaq, prezident baxacaq, ölkə ərsində olacaq. Söhbət. Məktəbə uşaqlar necə gedir, necə gələr? Yaxın ətrafında yaxşıdır, amma ətrafdan şey, məktəbdən aralığı çətindir, palçıq içindədir, bərbəd aldadır. Məktəbə yaxınlar yaxşıdır, amma məktəbdən aralığı çətindir, palçıq olur həmçin, həmçin zülümdə olur. Hələ mən gözümü açandan, 42 yaşım var, gözümü açandan yollarımız bu günlərdir. Hər ildə deyirdi ki, düzələcək, gələn düzələcək, obrisi düzələcək. Ya maşın sürmək olmur, ya vaxtında skor gəlib kəndə çata bilir, heç bir şeydən. Bu boyda qədim bir tarif olan kənd yolları bu günlərdir. Çox qədim kənddir bu, çox qədim tarixi var, tarixi abidələr var şey, kəndimizdə. Heç bir baxan yoxdur bu yollara. Belə bir şey olan şey deyəndə 21-ci əsrdə yaşayırıq. Belə olmaz ki. Aha, bunun bir icrası var, bunun bir nə bilim, deputatı var, baxmalıdırlar, eləməlidirlər bu cəmaatın. Seçiləndə hamısı gəlib seçilir ki, belə olacaq, hələ olacaq, baxacaq yollara, nə bilim, cəmaatın qayğısına qalacaq. Hanı qardaş, hanı o deputatlarımız bizim? Müraciət edəndə nə deyirlər? Müraciət edəndə deyirlər ki, olunacaq, düzəlinəcək, bu əlin axırı, gələnin axırı, hələ hər il belə deyə anlatırlar bizi. Olmaz belə. Uşaqlar necə gedib gəlir məktəbə, biraz ondan danış. Uşaqlar məktəbə o cür gedib gəlir ki, palçıq içində, nətər gedib gələcək qardaş. Mən kəndin qınanım, məhlədə yaşayıram. Görməçələr də aynı, heç öz maşınım var, mən qardaş maşın sürmək olmur. Nə oldu, 20 gündən biri, bir aydan bir maşın remont olunur, maşın düzənlər, 10 gündən bir maşın düzənlər. Ya gidib gələ bilmir, ya skorumuz vaxtında gələ bilir ki, kəndi bir xəstəmiz olanda heç bir şey gəlmir, skoru da gəlmir. Deyir, yolları bir gündədir, gələ bilmir. Necə deyim, ən böyük problemlərimizi deyim də sizə, birinci yol problemidir. Böyük problemdir, böyükdən tutmuş bazıdan, bir dənə xəstəsi çatdırmaq olmur skoruya. Skoru, vahşi demək olar ki, gəlmir bura. Gələndə də yalvar yaxarına, qırğından, maşınla gedirlər, gücə billahına gətirirlər ki, tez bu, tərpətə bilməyən xəstə olanda. Həm yollarda çox bir böyük problemimiz yaşayır. Bir dənə maşın dözmür də, kim istəyir ki, biraz qabağa geçsin, ancaq dala gedir. Ən azından da dedin, təksibatlıq eləyənlər var. 5 manata gedirlər, 5 manata gedib yolda qalanda 50 manat, 100 manat qoyurlar, yolda təmiz bərbad gündədir. Biz bilmirik dərdimizdə kimə deyək, kimə müraciət eləyək. O çox sağ olsun, xahiş elədik, siz dərlənin gəldiniz ki, bizim problemimizə bir dəstək olasınız, köməklik eləyəsiniz. Müraciət eləyirik, deyirlər ki, olacaq, olacaq, həmişə deyirlər olacaq, amma hələ heç bir şey yoxdur ortada. Amma hələ deyək dərdimizi, onu da bilmirik. Hələ müraciət eləyirik, icraya xahiş eləmiş, demişdi ki, olacaq, düzələcək. İndi onu da bilmirik ki, icradan yenə də gedib xahiş edəcək. Neçə dəfə də müraciət eləyiblər icraya, hələ də ortada heç bir şey yoxdur. Elnur müəllim xahiş eləmişdi, demişdi ki, olacaq. Yəqin indi biraz baş qarşılayacaq, amma nə qədər olmasa, biraz köməkli olsa, yollara qridir vurursa, çox qəşəng yollar. İndi görmüşsünüz özünüz də yollar, özünüz gəlmişsiniz bu yolu. Valla demək olar ki, gedib gəlmək çox çətindir. Burada yaşayış, bir dənə yol problemi, belə başqa mədəniyyəti qəşəng, suyu var, necə deyim belə. Hər bir şey yaxşıdır,
bir tane yol problemi, bir de ışıklar, bir damcı külay oldu, ışıklar testi sönür. O da akıtlar hamsi değişmez gördüğümüz gibi. Onları da koyar bir kırağa, onların dediği bir terk etmiyor. Bu yollarda vahşi gidiş geliş çok çetin, haddinden artık.